dola baktı. Çalsa həvəslə, o da dolabdı. Dodağı altından gülümsəyərək bir qərəm əsirlik hicran yarattı. Bir xalqı yarıya böldü qılınc tək. Öz sivri ucuyla birləşkələ dəldi səsini Azərbaycanı. Başını qaldırdı ancaq dənbədən kəsdilər səsini Azərbaycanı. O güldü çağımıza qol çəkən zaman, döydü ürəklərin hicran səsinə. O güldü xalq üçün daim çarpışan bir xalqın tarixi faciəsinə. Soyulan çiçəklərə razıyıq deyə tərəflər qol çəkdi qövləyə. Tərəflər kimi idi? Hər ikisi yox mağlup edəcək bu xalqa imdad. Tərəflər sakitdir, qəzəbli deyil. Məhv olan qoy olsun, onlara nə var? İmzalar atılır, bildirirlər, sevgi məktubuna qol çəkir. Atıb imzasını hər kəs varağa, əyləşir sakitcə keçib yerinə. Eynəkli cənabla təsbehli ağa, qalxıb əldə verir bilir. Onların birləşən bu əlləri ilə ayrılır ikiyə bir el, bir vətən. Axıdıb gözündən yaş gülə-gülə, bu dəhşətli hala nə deyil vətən? Bir deyən olmadı, durun ağalar, axı bu ölkənin öz sahibi var. Siz nə yazırsınız bayaqdan bəri, bəsanı buyurdunuz sahibləri. Cənablar, bir damcı mürəkkəblə siz, düşünün nələrə qol çəkmişsiniz. Bir damcı mürəkkəb, bir vətəndaşı, qanına bulayıb ikiyə böldü. Bir damcı mürəkkəb olub göz yaşı, illərlə gözlərdən axdı töküldü. Bizə həm dedilər, həm də bildilər, amma arxamızca gileylendilər. Hökmü göz nə qədər böyükmüş anım, möhürdə basılan varağa təkrar. Yox varağım deyil, Azərbaycanım, köksünərdə boylarında son var. İmzalı möhürlü, ey cansız varaq, nə qədər böyükmüş qüvvətin gücün. Əsrlər boyunca vuruşdu qanca, sarsıda bilmədik hökmünü bir gün. Ey kağız parçası, əvvəl heç ikən, yazılıb qollanır, yoxdan var oldu. Böyük bir millətin başını kəsər, qolunu bağlayan hökümdar olur. Bir eli ikiyə paraladın sən, özün kazikən paralanmadı. Köksünə yazılan qəlb ateşindən, niyə alışmadın, niyə yanmadın? Sular, sizdən təmiz nə var dünyada? Ləkədə xalidir ahı qəlbiniz, bağlınız alışıb, niyə yanmadı bu çirkin əmələ qol qoyanda siz? Ey yalan, səpirsən, göz yaşı səndə, keçdikcə üstündən çölün çəmənin, səni arzulara səhv eyləyəndə, niyə qurulmadı suların sənin? Ağalar bilmədi, bildir torpaq, Təbrizdə, Bakıda, Azərbaycandır. Bir ilin ruhunu, dilini ancaq kağızlar üstündə